Salaməcəm, bax, necəsin, aranıyam? Ooo, gör kim zəng gəlir. Deyəsən, dadı damağında qalıb, ha? Hə, imkanları bir dənə təşkil eləməyə qardaşınıza. Keçən səfər sağ pulsuz vermədik, ha? Gələbsən, kəmşə pulsuz olacaq. Narahat olma, yəni, bilirsən də mənə olan kimi gətirib verəcəm, sözüm sözdür. Aylar dolaşırıyam, bax. Bu gətir, yerimizdəki bilirsən. Gətirib yerək. Bilirəm, narkomanlar ha vaxtdan söz verən onlara. Ana, mən çıxıram, birazdan gələcəm. Sən keçin, yeməmisən axı? Kərəmdə yiyərəm. Qaqaş. Ay bala, haraya gedirsən? Yemək yerdin, sonra gedərdin də. Tün günü otağından çıxmırdı. Nə işlə məşğul idi, bilmirdin sən? Yox, mama, mən hardan bilim, mən heç nə demirəm. Nasılsan? Xəstəyəm biraz. Arıq xəstə. Gedib dərmanlardan almalıyam ona görə. Gedib, onda axşam üstü görüşəydi. Hə, görüşəy, problem yox. Söz verir, telefonu açıq qoy. Yox, açıqdım, narahat olmaram. Zəng vururam, yəni yaxşı deyil axı. Səssizdədir, görməmişəm yəqin, yəni. Evdəkilərə salam. Sağ ol, sağ ol. Görüşəy. Ay, görüşəy. Nəsə problem var, özə güclü. Yaxşı ki, gəldim. Sağ ol. Valla, bu uşaq məni çox narahat edir, çox. Yaxşı hal deyil, cavandır, özünü qapanmalı. Bəlkə deyirəm ki, məsə bir dərdini deyər, bir sərini deyər. Sən bir yenə soruş Yusifdən, Kamaldan. Bilmirəm, ay qızım, oradan bizə bir çay gətir, ay qızım. Onun belə girib otağa özünə qapanması, bir də hərəkətlərdə şübhə doğurur. Çağır onu, çörək deyilsin, səhərdən çörək deyilməyib. Necəyən açılmır? Aç qapını görək! Qaqaş, biz iyi aç qapını. Aç qapını görək! Açarı bana buramıyorum ama. Niyə bağlıdır? Ay, yəqin nəsə oldu da? Qaqaş! Allah, üzüm kömüyor, bağlı qapı arxasında, nə oldu buna? Ay Kemal, nə yaxşı burdasın. Nə olur? Qapını bağlayıb, qapını bağlayıb, qalıb içərdə. Thank you.
Kənara qasan, təcili gəl. Çatdır özünü. İbrahim yürəyə gedin. Davay. Sən qarşılamam, mən nasıl edəcəm? Yavaş yavaş. İbo. İbo.